Xocalı ədalət kampaniyası çərçivəsində keçirilən Oslo'da tədbir keçirilib. Şəhər sakinlərini Xocalı soyqırma haqqında daha ətraflı məlumatlandırmaq məqsədi ilə Akürbücü mərkəzində hadisəni əks etdirən fotoşəkillərdə imbarət sərgi təşkil edilib. Tədbirdə Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov, Azərbaycan Respublikasının İsveç və eyni zamanda Norveç Krallığında səfiri Zaur Əhmədov, Türkiyənin Norveçdəki səfiri Fazlı Çorman, habelə Pakistan, Bosniya, Şimali Makedoniya və Qazaxıstanın bu ölkədəki səfiri ve yerli ictimaiyyət nümayəndələri iştirak ediblər. Londonda isə Xocalı soyqırımının 30-cu il dönümünə həsr olunan tamaşa nümayiş oldu. Britaniyalı teatr xadimlərinin iştirakı ilə baş tutan tamaşa Xocalı həyatda qalma haqqında oyun layihəsi çərçivəsində reallaşıb. Tədbirdə çıxış edən Azərbaycanın Böyük Britaniya və Şimali İrlandiya Krallığındakı səfiri Elin Süleymanov Azərbaycan xalqına qarşı törədilən Xocalı soyqırımını 20-ci əsrin ən qanlı hadisələrindən biri adlandırıb. Debunk teatrının ərsiyə gətirdiyi tamaşanın sujet xətti Xocalıdakı insanların müharibədən əvvəl, müharibə dövrü və müharibədən sonraki həyatını əhatə edir.